Salam hörmətli abituriyentlər, bugünkü məşğələmizdə mən sizə qan dövranı və tənəffüs bölməsinə aid bəzi məsələlərin həlli variantlarını izah edəcəm. Bildiyiniz kimi, orqanizm tam bir vəhdət təşkil edir, yəni orqanlar sistemi qarşılıqlı əlaqədə olduqda onların işləri qarşılıqlı olduğu üçün qan və qan dövranı tənəffüs bölməsində təkcə qanın kimyəvi tərkibi yox, ürək döyüntülərinin sayının artması, tənəffüs hərəkətlərinin tezləşməsi və s. bu kimi məsələlərə görə müxtəlif tipli məsələlər düşə bilər ki, onların bəzilərinə yanaşmalarını diqqətdən keçirək. Məsələn, məsələ bir də, deməli, güvən kursundan bunu seçmişəm. Sakit vəziyyətdə qanın 3,75 litr oksigeni mənimsəyə bilməsi üçün neçə tənəffüs hərəkəti olmalıdır. Bildiyiniz kimi, orqanizm də qan daxili maya mühitlərindən biri olmaqla orqanizm oksigenlə təmin edir. Məsələmizdə verilmiş hansı ki, 3,75 litri dərhal çeviririk. Deməli, 3,75 litr bu edəcək 3750 kub santimetr. Kub santimetrə ona görə gətirildi ki, yəni mənimsəndə bilən deməli oksigenin həcmini biz bilək. Bir tənəffüs hərəkəti bildiyiniz kimi bir tənəffüs hərəkəti 3,75 saniyə ərzində həyata keçirilir. Yəni bir nəfəs alma, bir nəfəs vermə vəziyyətində 3,75 deməli saniyə ərzində 3,75 saniyə müddətində insanda bir tənəffüs hərəkəti zamanı 25 kub santimetr oksigen qəbul olunur. X-da isə burada çevirmə apardıq. X-da 3750 kub santimetr. Buradan X-i siz tapırsınız. X-i tapırsınız. Deməli 500 özünüz də yoxlayarsınız bunu. Yəni 3750-ni vurarsınız. İstəm 75-ə bölərsiniz 25 kub santimetrə 562 tam. 562 tam. 2 tam 10'da 5 düşür. 10'da 5 düşür. Bir dəqiqəmiz bildiyimiz kimi bir dəqiqəmiz 60 saniyəyə bərabərdir. 60 saniyəyə bərabərdir. 60 saniyədə normal halda 16 tənəffüs hərəkəti baş verir. 16 tənəffüs hərəkəti baş verir. 562-də isə 562 tam 10'da 5'də isə x. Buradan da x tapırıq. X bərabərdir. 150 eləyəcək. Deməli, bunun cavabı güvən kursunda cavab 150-yə bərabərdir. 150 tənəffüs hərəkəti olmuşdur. Bu əsl hansı ki, bioloji qaydada, yəni məsələnin şərtin biologiya sözlərinə uyğunlaşdırılıb həll edilmiş formatdadır. Əgər məsələni siz dərhal həll etmək riyazi yolunu fikrinizdə varsa vaxtı udmağa görə belə bir qaydada tətbiq eləyə bilərsiniz. Bir tənəffüs hərəkəti də insan 25 kub santimetr oksigen uda bilər. X-da burada çevrilmə aparılıb. 3750. X bərabərdir 150. Yəni mən sizə məsələni iki variantda həll etdim. Aşağıdakı misalı mən abituriyent 2001 xüsusi buraxılışda səhifə 72, məsələ nömrə 170. Əgər 15 dəqiqə müddətində, yeni kurikulumda isə bu 5 dəqiqə müddətində götürülübdür. 15 dəqiqə müddətində ürəyin aortaya vurduğu qanın miqdarı 75 litrdirsə, ürəyin deməli, vurduğu qanın miqdarı 75 litrdirsə, aşağı boş venadan ürəyə gələn qanın miqdarı isə 45 litrdir. Bir dəqiqə ərzində yuxarı boş vena ilə ürəyə gələn qanın miqdarını tapın. Bildiyiniz kimi, ürək qan damar sisteminin mərkəzi hissəsini tutur və onun ən əsas işi qanı damarlara qovmaqdır. Aorta damarı da ürəyin sol mədəciyindən çıxır. Diqqət edin, 15 dəqiqə müddətində ürəyin aortaya vurduğu qanın miqdarı 75 litrdir. Buna əsasən, məsələnin şərtinə görə, əgər məsələni siz dərhal yerinə yetirmək, vaxtı udmaq istəyirsinizsə,
Fərqi aradan götürün. 75-dən çıxın. Burada neçə verilib? 45. 45. Bu bərabər eləyəcək isə 30. 30. Deməli, bu oldu aşağı. Aşağı. Sonra 15-də götürün 30. Burada da 1-də də götürün x. X bərabərdir 2 litr. 2 litr. Yəni cavab burada A variantıdır. Cavab A variantı 2 litr. Amma bioloji baxımdan, yəni riyazi gedişidir. Mən bunu başqa bir variantda da siz üçün həll edirəm. 1 dəqiqədə 75 litr qan vurulub. Sonra 15 dəqiqədə, üzr istəyirəm, 15 dəqiqədə 75 vurulubdur. 1 dəqiqədə x. 1 dəqiqədə x. X bərabərdir. Buradan 5 litr çıxır. 5 litr. İkinci, 15 dəqiqədə 45 vurulub. 15 dəqiqədə 45 litr qan vurulub. Litr qan vurulub. Deməli, 1 dəqiqədə x. 1 dəqiqədə x. Buradan da x bərabərdir. 3 litr. 3 litr. İndi 5 litr çıxılsın. 3 litr. Bərabərdir. 2 litr. İstəyirsiniz bu variantla həll edin. İstəyirsiniz bu variantla həll edin. Üçüncü misalda insanın udduğu havanın miqdarı 6000 kub santimetr olmuşsa, bu zaman onun udduğu və bıraxdığı havanın tərkibində nə qədər oksigen olmuşdur? Şübhəsiz məsələ çətin məsələdir, amma aşağıdakı burada aşağıdakı gedişləri bilməlidir. Bildiyiniz kimi tənəffüs zamanı insan atmosfer havasının tərkibini biz 100% qəbul edir. Bu 100%-in içərisində 21% oksigeni insan bir gedişdə udur və bunun 5%-i mənimsənilir. 5%-i mənimsənilir. Yəni, belə götürmüşəm bunu, məsələn, 100% havanı qəbul etmişəm, 21% oksigen, deməli, 6000-də x. 6000-də x. X bərabərdir. Cavablara özünüzlə baxarsınız. 1260 kub santimetr. Sonra, ikinci variantda bu olsun A. 1260, burada artıq 1260 görünür. 100-də götürürsünüz. Tənəffüs zamanı bildiyiniz kimi 5% mənimsəmə oksigenin, bu 21%-in 5%-i bioloji oksidləşməyə, bədəndə gedən müxtəlif fizioloji proseslərə sərf olunduğundan 16% oksigen geri qayıdır. Ona görə o qeyd olunmalıdır. 16% oksigen 2. Burada da 6000 kub santimetrdə 6000 santimetrdə x. X bərabərdir. 960. 1260, 960. Cavab A variantıdır. Bu isə sizə mövzular arası əlaqədir. Deməli ki, yeni test toplusunda, bax, burada çoxlu diaqramlar verilib, belə məsələlər verilibdir. Bunların açarı nədədir? Diqqət edin. Yəni, mövzular arası əlaqə bitki aləminin inkişafı. Cədvələ əsasən, belə bir cədvəl. Cədvələ əsasən, hansı bitki qruplarının, yosunlar, mamırlar, qızıçimilər, çırpaq toxumlar, örtülü toxumlar nümayəndəsində mayalanmanın su mühiti ilə bağlı olduğunu təyin edin. Burada uşaqlar, bitkilərin əsas qrupları vardır. Bu qrupların hamısının özündə birləşdirən, zəmləşdirən bir misaldır. Yəni, bitkilərin əsas qrupları şagird dərhal bilməlidir. Bu K, L, M, N, S, bunlar sizi çaşdırmasın. Mən onu, bax, misalın dərhal cədvəlin kənarına çıxardırsınız. Burada yazırsınız, bitkilərin əsas qruplaşması hansıdır? Birincisi, yosunlardır. Yosunlar. İkincisi, mamırlardır. Mamırlar. Üçüncüsü qızı kimilərdir. Qızı kimilər. Kimilər. Dördüncüsü çırpaq toxumlular. Çırpaq toxumlular. Toxumlular. Dördüncüsü örtülü toxumlular.
örtülü toxumlular. Toxumlular. Görün misal nə işdir? Su mühiti ilə bağlı olduğunu təyin edin. Mayalanmanın su mühiti ilə bağlı olduğunu təyin edin. Bax, yadınızda saxlayın. Yosunlar, istər bir hüceyrəli olsun, istər çox hüceyrəli olsun, bunlar talloma məxsusdur. Yəni, bunların yaşayış mühiti də su mühitidir. Mamırlar rütubətli yerdə bitən bitkilərdir. Bunların da çoxalmasında arxigonion teridi iştirak edir. Qış kimilər tropik meşələrdə yaşayır. Bunların da çoxalmasında suya ehtiyac vardır. Yüksək quruluşlu hansı ki bitki aləmi, çırpaq toxumlar və örtülü toxumlar. Yəni şagird burada N və S-i dərhal seçməlidir. Deməli K, L, M. Bu üçlükdə, bunların üçündə də mayalanmada suya ehtiyac var. Mayalanmada nəyə ehtiyac var? Suya ehtiyac var. Su mühiti ilə bağlı olduğunu təyin edir. Deməli, dərhal Y variantı. Cavabın bulmalıdır. N, S, bu olsun çırpaq toxumlu. N çırpaq toxumlu. S də olsun örtülü toxumlu. Niyə bunlarda su mühitinə də mayalanma da su mühitinə ehtiyac olmadı? Bunun səbəbi, bildiyiniz kimi, kök, gövdə, yarpaq, çiçək, meyvə, toxum, bunlar örtülü toxumlu bitkilərə xas olan əsas orqanlardır. Örtülü toxumlu bitkilərdə deməli çiçək meydana gəldikdən sonra o mayalanma prosesi çiçəyin üzərində gedir və orada tozçuq dənəsi, tozçuq borusu yarandığı üçün tozçuq borusu mayalanmaya qabil olan spermi birbaşa yumurtacılığın özünə doğru aparır. Yəni N və S-də çırpaq toxumlu və örtülü toxumlu bitkilərdə o çiçəyin bildiyiniz kimi örtülü toxumlu bitkilərdə o spermləri oraya aparıb çıxardan hissə mövcuddur. Çırpaq toxumlularda da toxum mövcuddur. Yəni bir sperm çırpaq toxumlularda iştirak edir, mayalanmada iki sperm isə örtülü toxumlularda. Lakin bunların heç birində suya ehtiyac yoxdur. Ona görə də doğru cavab KLM getməlidir. Digər misallara da, bu tipli misallara, mövzular arası əlaqədə diqqət eləsiniz. Yalnız burada şahidim. Yosunlar, mamırlar, qızıkimilər, çırpaq toxumlar, örtülü toxumlar. Bunu ardıcıl əzbərləsin. Bu K, L, M, N, S-ləri cədvəlin kənarına, bir kənarına çıxarsın. Yosunların talloma malik olması. Mamırların iki vegetativ orqanı var. Bildiyiniz kimi, deməli, gövdəsi və yarpağı vardır. Ali bitkidir. Bu ibtidai bitkidir. Qızıkimilərdə əlavə köşlər vardır. Meydana gəlibdir. Yəni, misalların digərləri ondan soruşulur. Çırpaq toxumlarda meyvə yoxdur. Onların orqanları kökü var, sonra gövdəsi var, yarpağı var, toxumu var. Yəni, dörd orqanı vardır. Örtülü toxumlarda isə bildiyiniz kimi hansı ki gövdə var, sonra kök var, sonra yarpaq var, çiçək var, meyvə var, toxum var və s. Məsələləri mən ev şəraitindən siz üçün həll etdim. Bəzi hansı ki o şəraitin nəzərə almağınızı sizdən xahiş edirəm. Diqqətinizə görə sağ olun, virusdan qorunun, verilmiş tapşırıqları dövlətimiz tərəfindən icra edin, sağlam olun. Diqqətinizə görə sağ olun.